ABŞ tarixində ilk dəfə olaraq prezidentin istifası ilə nəticələnən Watergate qalmaqalı. ...1972-ci ildə ABŞ-da prezident seçkiləri zamanı respublikaçılar prezident Richard Nixon'ın namizədliyini ikinci dəfə irəli sürürlər. Demokratların namizədi isə senator George McGovern idi. Gərgin siyasi mübarizə şəraitində keçən seçki kampaniyası zamanı respublikaçılar rəqibləri haqqında hər yolla məlumat əldə etməyə çalışırdılar. ...1972-ci il iyunun 17-sində polis Demokratlar Partiyasının Vaşinqtondakı Watergate mehmanxanasında yerləşən qərargahında xüsusi geyimdə və rezin əlcəklərdə olan 5 nəfəri həbs edir. Həbs olunanların üzərində 2 ədəd mini mikrofondan başqa qıfıl açan xüsusi alətlər və 5000 dollardan çox pul aşkar olunur. Saxlanılardan biri Nixon'ın seçki komitəsinin əməkdaşı James Macard idi. Digərləri isə Miami'dən olan Kubalı miqrantlar idi. Araşdırmalar zamanı məlum olur ki, bu şəxslər demokratların qərargahında səs dinləyən cihazlar quraşdırmaq, həmçinin vacib sənədlərin üzünü köçürmək istəyiblər. Nixon'ın köməkçiləri qısa zamanda problemi ört-basdır edə bilirlər və o, böyük üstünlüklə seçkiləri qazanır. Amma Washington Post'un iki jurnalisti Bob Woodward və Carl Bernstein bu məsələni gündəmdən düşməyə qoymurlar. Artan narazılıqlardan sonra Federal Təhqiqatlar Bürosu məsələni ciddi araşdırmağa başlayır. Araşdırmanı FTB direktorunun müavini Mark Felt aparırdı. Maraqlıdır ki, oktyabrda Felt jurnalistlərlə gizlicə görüşərək Watergate-də həbs edilənlərin Ağ Evlə əlaqələri barədə faktlar açıqlayır. Jurnalistlər bu faktları Washington Post-a dərc edirlər. 1973-cü ilin yanvarında Watergate-də saxlanılanların məhkəməsi başlayır. Nixon'ın seçki qərargahının həbs edilən şəxslərlə sıx əlaqələri üzə çıxır. Bundan sonra ABŞ prezidentinin işlər idarəsinin rəhbəri Bob Haldeman, prezidentin müşaviri John Ehrlichman, ABŞ-ın baş prokuroru Richard Kleindis istifa vermək məcburiyyətində qalırlar. ...1974-cü ilin sonunda isə onların hər üçü həbs cəzasına məhkum olunur. Ümumilikdə 21 nəfər təqsirkar bilinir. Məlum olur ki, Ağ Evdə prezidentin bütün danışıqlarının səs yazısı aparılırmış. 1974-cü ilin fevralında ABŞ-ın Nümayəndələr Palatası prezidentin impeachment proseduruna başlanması ilə bağlı qərar verir. Lakin Nixon onda olan səs yazılarını istintaqa təqdim etməkdən imtina edir. 1974-cü ilin iyulunda Ali Məhkəmə yekdilliklə qərarı alır ki, prezidentin və onun yaxın ətrafının səs yazıları ABŞ Konqresinin müstəntiqlərinə verilməlidir. Avqustda Nixon bu səs yazılarını Konqresə təqdim etməyə məcbur qalır. Bu səs yazılarının 18 dəqiqəsi pozulmuşdu. Silinən hissəni bərpa etmək mümkün olmur. Amma digər səs yazılarından Ağ Evin sahibinin özünün siyasi rəqiblərini dinlədiyi məlum olur.
Bundan başqa, Prezident Nixon öz köməkçilərinə hadisənin düzgün araşdırılmasına mane olmağı tapşırıbmış. Məhkəmə dinləmələri ilk dəfə olaraq bütün ölkəyə yayınlanır. ABŞ tarixində ilk və hələ ki yeganə olan bir siyasi hadisə baş verir. Prezident Richard Nixon məhkəmənin qərarını gözləmədən istifa verir. 1977-ci ildə Richard Nixon öz səhvlərinə görə Amerika xalqından üzr istəyir. Nixon'ın göstərişi ilə lentə alınan səs yazılarının 3300 saatı dərc edilib, 700 saatı isə milli təhlükəsizlik baxımından məxfiləşdirilib.